Dövlət Gömrük Komitəsinin Beyin Mərkəzi və ya Əməliyyat İstintaq Baş İdarəsi. Ölkənin iqtisadi təhlükəsini təmin etmək məqsədi ilə Əməliyyat İstintaq Baş İdarəsinin peşəkar əməliyyatçıları tərəfindən qanunvericiliyin tələblərinə uyğun olaraq ölkəyə qaçaqmasılıq yolu gətirilən mallara qarşı mütəmadi olaraq tədbirlər davam etdirilir. Onlar yalnız əməliyyat istintaq baş idarəsinin düşünən beyinləri deyil. Onlar həm də ölkəyə qaçaq mal gətirən şəxslərlə hər zaman mübarizə aparırlar. Peşəkar əməliyyatçı olmaq üçün isə müxtəlif təlim məşq toplantılarında mütləq iştirak etmək lazımdır. Elə həmin təlim məşq toplantılarından biri də silah atışıdır və ilk dəfə olaraq mən də əməliyyatçılarla birlikdə silah atışında öz dəqiqliyimi yoxlayacağım, görək fərq necə olacaq. Gəz, göz, arpacıq qədər dəqiqliyi sevən peşəkar əməliyyatçılarla mənim atışım isə göz qabağındadır. Təlimlərin keçirməsində əsas məqsəd gömrük orqanlarının vəzifəli şəxslərinin psixoloji hazırlığı, odlu silahla düzgün davranmaq, hədəfi və təhlükənin miqyasını müəyyən etmək, silahlı müqavimətə qarşı odlu silahın müxtəlif məsafələrdə minimum zərər vurmaqla tətbiq etmək,
və digər bacarıqları təkmilləşdirməkdir. Bildiyiniz kimi, təlimlərin hazırlanmasında və həyata keçirilməsində maliyyə vəsaiti və vaxt sərf olunur və keçirilən bütün təlimlər yüksək peşəkarlığı ilə seçilməlidir. Ona görə də keçirilən hər bir təlimin sonunda təlimlərin nəticəsi Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsində müzakirə olunur və müvafiq qərarlar verilir. Eyni zamanda əməliyyat bölmələrinin xüsusi vasitələrlə, odlu silah və sursatla təminatı, təlimlərin mütəmadiliyi Dövlət Gömrük Komitəsi rəhbərliyinin daim diqqət mərkəzindədir. Əməliyyat İstintaq Baş İdarəsi Dövlət Gömrük Komitəsində yük mühafizə fəaliyyətini həyata keçirən strukturdur. Ötən il komitədə aparılan islahatlar, eləcə də struktur dəyişikliklərinin nəticəsində gömrük sahəsində hüquq pozmalara qarşı mübarizə Baş İdarəsi və İstintaq İdarəsinin birləşdirilməsi nəticəsində yaranmış. Baş İdarənin struktur vahidi Əməliyyat İdarəsi, İstintaq Tədqiqat İdarəsi və eləcə də müstəqil iki şöbədən Xarici tərəfdaşlarla əməkdaşlıq şöbəsi və məlumat qeydiyyat şöbəsinə olaraq. Əməliyyat idarəsi öz fəaliyyətini qabaqcadan daxil olmuş əməliyyat məlumatları əsasında, eləcə də etibarlı mənbələrdən istifadə etməklə gömrük hüquq pozmalarına qarşı mübarizə istiqamətində tədbirləri təşkil edir. Narkotik vasitələrin, aksizli malların, eləcə də digər əşyaların gömrük sərhəddindən qanunsuz keçirməklə gömrük ərazisinə gətirilməsinin qarşısını almaq məqsədilə profilaktik tədbirlər həyata keçirilir. İdarədə əməkdaşların fiziki hazırlığı daim mütəmadi nəzarətdədir. Onların özünü müdafiə vasitələrindən düzgün istifadə qaydalarını mənimsəməsi üçün daim təlimlər həyata keçirilir. Əməliyyat idarəsində hüquq pozmalara qarşı mübarizə ilə yanaşı, komitədə şəffaflığın təmin olunması, korrupsiyaya qarşı mübarizədə müvafiq qurumlarla birlikdə müvafiq əməliyyat tədbirlərinin hazırlanmasında da fəal iştirak edir. Və həmin nöqsanları buraxmış şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri addımlar atmış olur. Əməliyyat Baş İdarəsinin tərkibində fəaliyyət göstərən İstintaq Təhqiqat İdarəsi törədilmiş və ya hazırlanmış cinayətlərə dair ərizə və digər məlumatlara baxır. Kifayət qədər əsaslar və səbəblər olduqda cinayət işi başlanılır. Cinayət işinin açılması, işin hər tərəfli tam və obyektiv öyrənilməsi məqsədi ilə zəruri tədbirlər görür. Öz səlahiyyətləri daxilində bütün istintaq hərəkətlərini və eləcə də bütün prosesiya hərəkətləri həyata keçirir. Hər il olduğu kimi bu ildə əməliyyat idarəsinə daxil olmuş əməliyyat məlumatları əsasında həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində külli miqdarda narkotik vasitələrin və digər əşyaların qanunsuz yollarla gömrük sərhəddindən gömrük qanunvericini pozmaqla keçirmə cəhdlərinin qarşısı alınmış və həmin əməlləri törədən şəxslər məsuliyyətə cəlb edilmişdir. Cari ilin 10 ay ərzində cinayət faktları üzrə 718 kg-dan artıq narkotik vasitə qanunsuz dövriyyədən çıxarılmış. Bunlardan 608 kg eroin, 22 kg tiryək, 11 kg-dan artıq həşiş, 72 kg isə metamfetamin və digər psixotrop maddələrdən təşkil etmişdir. Həmçinin onu da qeyd etmək istərdim ki, gömrük orqanları tərəfindən cari ilin 10 ay ərzində 1 milyon 700 min ədəd siqaret, 350 min manat dəyərində qızıl zinət əşyaları, 900 ədəd mobil telefon, 65 min manat dəyərində pirotexniki vasitələr və digər külli miqdarda əşyalar tərəfimizdən aşırı olaraq qanundan müvafiq qaydada götürülmüşdür. Azərbaycan Respublikasına qaçaqmalçılıq yolu ilə narkotik vasitələrin gətirilməsini, ölkə ərazisindən tranzit marşrutlu ilə keçən, lakin cinayətkar ünsürlərə məxsus olan kanalların vaxtında aşkarlanması, eləcə də qanunvericilikdə nəzərdə tutulmuş digər gömrük hüquq pozmalarının faktlarının qarşısının alınması əsas vəzifələrimizdəndir. Habelə bu silsilə tədbirlərlə yanaşı, belə halların gələcəkdə də baş verməməsi üçün qabaqlayıcı və profilaktik metodların səmərəli tətbiqi cinayətkar qrupların və ya qruplaşmaların yeni üsul vasitələrinin vaxtında aşkarlanması Əməliyyat İdarəsinin fəaliyyət istiqamətində əsas vəzifələrdən biridir. Beynəlxalq nəqliyyat dəhlizlərini özündə birləşdirən Azərbaycanın geniş tranzit imkanları eyni zamanda narkotiklərin qaçaqmalçılığı ilə məşğul olan şəxslərə və qrupları da özünə cəlb edir.
Apardığımız təhlillər göstərir ki, əsasən cənub sərhədlərimizdən daxil olan narkotiklərin son təyinat nöqtəsi Avropa ölkələridir. Belə ki, cari ilin fevral ayında Azərbaycan üzərində tranzit yolla keçməklə 56 kilogram metamfetaminin və digər bir nəqliyyat vasitələrində isə 28 kilogram heroin Ukraynaya daşınmasının qarşısı alınıbdır. Mart ayında isə Gürcüstana, oradan isə Avropaya daşınması nəzərə tutulan və daş blokların içində gizlədilmiş 307 kilogram narkotik vasitə aşkar edilib. Digər bir fakt üzrə isə İsveçiyaya daşınması nəzərə tutulan 110 kilogram heroin yük nəqliyyat vasitələrinin oxlarında gizlədilməyə cəhd göstərilib. İyun ayında aşkar edilən 128 kilogram heroin də Avropaya daşınması nəzərə tutulmuşdur. Cari dövrdə əməliyyat idarəsinin tabiçiliyində fəaliyyət göstərən əməliyyat axtarış şöbəsinin əməliyyat imkanları vasitəsilə bir sıra əməliyyat tədbirləri həyata keçirmiş, cinayətkarlarla mübarizə daha da gücləndirmək məqsədi ilə İstintaq İdarəsinin əməliyyat tapşırıqlarını əsasən axtarışda olan və məsuliyyətdən yayılan 12 nəfər Azərbaycan Respublikası vətəndaşı saxlanılaraq istintaq orqanlarına təhvil verilmişdir. Qaçamalçılar adətən malları nəqliyyat vasitələrinin gizli saxlanıc yerlərində qeyd etdiyim kimi əvvəlcədən düşünülmüş şəkildə gizlədilməsinə nail olurlar və əgər bu halda gömrük əməkdaşlarının bunun aşkar eləməyə, texniki nəqliyyat vasitələrinin imkanlarını istifadə etməyə onların imkanı varsa, digər halda hansından ki, mən də açmaq istəyirəm, o halda yalnız əməkdaşların yüksək səviyyədə peşəkarlığı və onların əməliyyat sahəsində əldə etdiyi bilik və bacarıqları kömək göstərir. Belə ki, digər üsul sözgedən malların insanların daxili bədən boşluqlarını izlədilməkdən ibarətdir. Adətən dünya səviyyəsində də bu təsdiqini tapıb ki, qaçamalçılar hər zaman gömrük əməkdaşlarından 1-0 öndə olmaqla bu fəaliyyətə başlayırlar. Amma bununla belə bizim əldə etdiyimiz nailiyyətlər onu göstərir ki, biz bu sahədə yetərincə məlumatlı olmaqla bu cür cinayətlərin törədilməsinin qarşısını alırıq və ümumbəşəri bəli olan narkotik vasitələrin, psixotrop maddələrin ölkə ərazisində daxil olmasının qarşısını tərəfimizdən, gömrük orqanı tərəfindən alınır. Və bu sahədə təbii ki, bizim baş idarənin, əməliyyat istintaq baş idarəsinin, əməkdaşlarının həyata keçirdikləri tədbirlər təbii ki, əvəz olunmazdır. Qaçaqmalçılığın bu üsulu üzrə dəfələrlə biz şahid olmuşuq ki, bəzən ailə səviyyəsində də bu cür cinayətlər törədilir. Yəni, kiminsə həyat yoldaşı öz xanımını və yaxud da ki, əksinə öz övladını məcbur edir ki, bu cür cinayətlərə əl atsınlar və heç kim düşünmür ki, bunun acı tərəfi nədən ibarət olar. Hamı düşünür ki, hansısa bir qısa müddət ərzində gömrük sərhədini keçməklə və təbii ki, qeyd elədiyim kimi, daxili bədən boşluğunda gizlədilmiş narkotik vasitələri ölkə ərazisinə gətirəndə bu barədə gömrükçülərin məlumatı olmayacaq. Amma bizim statistik məlumatlar da onu göstərir ki, bu heç də elə deyil və bizim bunu bu cür cinayətlərin törədilməsi qarşısını almağa tam imkanlarımız da var və şəraitimiz də buna əl verir. Daxili orqanlarda narkotik vasitələrə keçirilməyə cəhd göstərilən şəxslərin cinsiyyətinə fikir versək, bunların arasında daha çox kişilər üstünlüyü təşkil edir. Amma bununla belə qadınlar da bu istiqamətdə narkotikləri keçirməyə cəhd göstərirlər və təbii ki, gömrük məcəlləsinə müvafiq olaraq onlar şəxsi yoxlamaya, gömrük nəzarətinin müstəsna forması kimi şəxsi yoxlamaya cəlb olunurlar. Sonradan tibb işçisinin iştirakı ilə onların daxili bədən boşluqları yoxlanılanda bu narkotik vasitələr gömrük əməkdaşları tərəfindən aşkar olunur. Təhqiqat şöbəsi aşkar edilmiş yük bozma faktları üzrə ilkin araşdırmanı və materialların ilkin toplanmasını həyata keçirirsə, İstintaq şöbəsi bu toplanmış materiallar üzrə araşdırmanın davam etdirilməsi və cinayətin başlanması barədə qərarın qəbul edilməsini həyata keçirir.
cinayət etmiş şəxslərin ifşa və cinayət məsuliyyətinə cəlb edilməsi, zəruri istintaq hərəkətlərinin aparılması, istintaq şöbəsi əməkdaşlarının, yəni müstəntiqlərin fəaliyyətinə aid olan bir məsələdir və yekunda da cinayət işləri üzrə istintaqın yekunlaşdırılması, ittiham aktlarının tərtib edilməsi və cinayət işlərinin baxılması üçün məhkəmələrə göndərilməsi fəaliyyəti də məşğul olur müstəntiqlər. Dövlət Gömrük Komitəsinin istintaq fəaliyyəti əsasən qaçaqmalçılıq faktlarına əlaqədardır. Yəni Azərbaycanın gömrük sərhədindən qaçaqmalçılıq yoluyla keçirilən malların aşkar edildikdən sonra bu faktlar olmaqla cinayət işlərinin başlanması və istintaqın aparılması, narkotik vasitələrin qanunsuz dövriyyəsi və qaçaqmalçılığı ilə əlaqədardır. Gömrük ödənişlərindən yayılma faktlarına əlaqədardır və akciz markası ilə markalanmalı olan malların belə marka olmadan satış məqsədi ilə saxlanması və idxalı ilə əlaqədar başlanmış cinayət işləri üstünlük təşkil edir. Bu il ərzində bir neçə hallarda bizdə 500 kilo, 300 kilodan artıq, 120 kilodan artıq, 110 kiloya yaxın narkotik vasitələr ayrı-ayrı vaxtlarda aşkar edilmişdir ki, bu narkotik vasitələr də tranzit, Azərbaycan ərazisindən tranzit getməklə Avropa ölkələrinə, bəzi hallarda poçtlaşmaları vasitəsilə bizdə faktlar vardır ki, Kanada və Amerika Birləşmiş Ştatlarına, bəzi hallarda hava yolu ilə Azərbaycan Respublikasından Cənub Şərqi Asiya ölkələrinə, yəni Malayziya, Tayland krallıqlarına aparma, daşınma faktlarının qarşısı alınıbdır. Həmin faktlar üzrə cinayət işləri başlanıbdır, istintaqlar aparılıbdır və bir hissəsi yekunlaşdıraq baxılması üçün məhkəmələrə göndərilibdir. Mən hətta qeyd etmək istəyərdim, bizdə faktlar var ki, Braziliya vətəndaşlarının hansı ki Braziliyadan, Birləşmiş Ərəb Əmirliklərindən və Azərbaycan üzrə tranzit keçməklə narkotik vasitələrin daşınması halları var. Əməliyyat İstintaq Baş İdarəsində gördüklərimi və müşahidə etdiklərimi sizlərə təqdim etdim. Gəldiyim nəticə isə belədir. Beyin Mərkəzinin peşəkar əməkdaşları tərəfindən ölkənin iqtisadi və milli təhlükəsizliyi tam təmin olunur.